Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bu gün həm imamlarımızın 40-ı, həm də şəhidlərimizin anım günüdür. Bunun üçün tər halvası hazırladım. Allah əhsanlarını qəbul eləsin. Hazırlanma qədər sizin üçün maraqlıdırsa, buyurun videomu izləyə bilərsiniz. Halva növbəti şərbətini hazırlayiram. Bunun üçün bir qab götürmüşəm. Qaba 2 stəkan yarım şəkər tozu əlavə edirəm. Fad etdiyim stəkanın ölçüsü 200 ml-dir. Sonra şəkər tozunun üzərinə 2 stəkan yarım su əlavə edirəm. Şəkər tozu ilə suyu qaba əlavə edəndən sonra üzərinə təxminən yarım çay qaşığından biraz az salçək, 3 dilim limon, 5-6 ədəd mixəydə qazana əlavə edirəm. Sonra qarışdırıram və qazanı qaynamaq üçün qazın üzərinə yerləşdirirəm. 250 qram kərə yağını bir qaba əlavə etmişəm, ərimək üçün qazın üzərinə qabı yerləşdirirəm və bir tavaya 2 stəkan yarım un əlavə edirəm. Unu əvvəlcədən əlirik ki, qovuranda topalar qalmasın. unu qarışdıra-qarışdıra qəhvəyi rəng alana qədər qovururuq. onu biraz qovurandan sonra ona bir çimdik duz əlavə edirik. Bismillahir Rahmanir Rahim imamlarımızın şəhidlərimizin əhsanı olsun amin Unu qovurdum, gördünüz kimi açıq qəhvəyi rəngdədir. Sonra ərdtdiyim yağı unun üzərinə əlavə edirəm və yaxşı-yaxşı qarışdırıram. Onu yağda da biraz qovurandan sonra rəngi biraz tündləşdi, tünd qəhvəyi rəngə çalır. Sonra qaynatdığım şərbəti süzgəcdən süzmüşəm və asta-asta qovrulmuş unun üzərinə əlavə edirəm. Şərbəti una əlavə edərkən də dayanmadan qarışdırmaq lazımdır ki, topalar əmələ gəlməsin. Əgər tam ölçülü, həm şirnisi, həm yağı qaydasında olan Kət halva hazırlamaq istəyirsinizsə, mənim sizə təqdim etdiyim bu qaydadan istifadə edə bilərsiniz. İnanıram ki, siz də bəyənərsiniz. Halvan şərbəti çəkilənə qədər qazın üzərində bucır qarışdırırıq. Gördünüz ki, şərbəti çəkildi. Qazın üzərindən götürüb kənarda taxta qaşığın arxası ilə döyəsliyə, döyəsliyə yaxşı-yaxşı qarışdırmaq lazımdır. O qədər qarışdırırıq ki, halvanın yağı üzə çıxır, onda halvamız hazır olur. təxminən 15-20 dəqiqə halvanı bucur qarışdırandan sonra hazır oldu. Hazırladığım halvanı bucur süfrəyə təqdim etdim. Allah bütün əhsanları qəbul eləsin. Mənim də hazırladığım əhsan onların içində. Allah imamlarımıza, şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin doğmalarına, əzizlərinə Allahdan səbir diləyirəm. Şəhidlərimizin ruhu qarşısında baş əyirəm analarının əllərindən öpürəm